vaxtımız xeyir, dəyərli izləyicilər. 4-cü kanalın efirində Azərbaycan dilində xəbərləri izləyirsiniz. Studiyada Ülviyə Əliyeva. Rustavi şəhərində yerləşən evlərdən birində 6 nəfər dəm qazından zəhərlənib. Hadisə dünən Çıxıntıdeli qəsəbəsində baş verib. Rustavi Mərkəzi Klinikasından TV4-də bildirildiyi kimi, təcili yardım əməkdaşları tərəfindən dünən günortadan sonra 2 böyük və 4 az yaşlı klinikaya gətirilib. Onlarda intoksikasiya əlamətləri müşahidə olunub. Rustavi Klinikasından verilən məlumata görə, hazırda onların sağlamlıq durumları sabitdir və xəstələr artıq klinikadan buraxılıblar. Zəhərlənmənin səbəbi kimi texniki normalara uyğun olmayaraq quraşdırılmış qaz cihazı göstərilib. Sokar şirkəti tərəfindən isə bu məlumat nə təkzib, nə də təsdiqlənib. Onların sözlərinə görə şirkət məsələ ilə maraqlanacaq və konkret ünvanı yoxlayacaq. Daxili İşlər Nazirliyi yol hərəkəti qaydalarını pozan piyadaların cərimələrini 2 qat artıracaq yeni qanun layihəsi üzərində işləyir. Layihəyə görə cərimənin onlarda 20 lirəyədək artırılması planlaşdırılır. Bundan əlavə bir vətəndaş bir il ərzində ikinci dəfə hərəkət qaydalarını pozarsa 20 lirə əvəzinə 40 lirə ödəməli olacaq. Yuxarıda göstərilən tədbirlər təcili vəziyyət yaradarsa cərimə 150 lirə səviyyəsində müəyyən ediləcək. Qanun layihəsinin yaxın vaxtlarda parlamentə müzakirəyə çıxarılması gözlənilir. Nazirlikdə verilən məlumata görə, bu ilin 3 rübündə piyadalarla toqquşma nəticəsində 336 yol qəzası baş verib. Nəticədə 18 nəfər həlak olub, 347 nəfər isə yaralanıb. Bir qrup millət vəkili azartlı oyunlarla bağlı qanunvericilik təşəbbüsü irəli sürüb. Qumar və qazancılı oyunlar sahəsində ciddi qaydaların yaradılması vacibdir. Artıq reklamı qadağan edən qanun layihəsi qeydiyyatdan keçib. Bu qanun layihəsinin ilk və ən vacib mövqeyi 25 yaşına qədər yaş senzurasının tətbiqidir. İşləyən şəxsin təqdim etdiyi qanunun dövlət xidməti layihəsinə əsasən müəyyən edilmiş qaydada verilmiş sənədin lazımi xidmətin vahid elektron reyestrində qeydiyyata alınmasına ehtiyac yoxdur. Bu dəyişiklik dövlət məmurlarına qumar oyunlarda iştirak etməyi və ya oynamağı qadağan edəcək. Qanun layihəsinə görə qanunun tətbiqi üçün son tarix 1 sentyabr 2020-ci il müəyyən edilib. Gürcüstan Təhsil Nazirliyinin qərarinə əsasən dövlət məktəbləri xüsusi təhsil ehtiyacı olan şagirdlərin tədrisi üçün əlavə maliyyə vəsaiti alacaq. 1-dən 5-ə qədər xüsusi təhsil ehtiyacı olan şagirdlərin tədrisini dəstəkləmək üçün 7200 lirə ayrılıb. Şagird sayına görə maliyyələşdirmə də artır. 20-dən çox oxşar kateqoriyada akademik yazı üçün maliyyələşdirmə 37200 lirə səviyyəsində qiymətləndirilir. ABŞ-ı Dəniz Piyadaları Korpusunun komandanı Michael Karask Rustavini ziyarət edib. Amerikalı polkovnik gürcü əskərləri ilə birlikdə Əfqanistan və İraqda sülhməramlı missiyalarda iştirak edib. Səfər çərçivəsində yüksək rütbəli hərbi məmur Rustavi şəhərinin 4 saylı ictimai məktəbində olub. O, şagirdlərlə görüşərək maraqlı və mühüm mövzulardan danışıqlar aparıb. Görüşdə mer müavini Qoça Loriya da iştirak edib. Mer müavininin sözlərinə görə Amerikalı qoraq şagirdlərə dünyada sülhün yaranmasına nə demək olduğunu və gürcülərin sülhməramlı missiyalarda iştirakinin nə qədər vacib olduğunu təsiratları barədə bölüşüb. 4 saylı ictimai məktəbdən sonra Amerikalı qoraq Rustavi Tarix Muzeyini də ziyarət edib. Qardabani bələdiyyəsinin kəndlərində ambulatoriyaların tikintisi və reabilitasiyası aparılır. Əhalinin sorğusu əsasında tibbi məntəqələrin abadlaşdırılması üçün vəsaitlər 2019-cu ilin büdcə vəsaitləri hesabına maliyyələşdirilir. Müasir tibbi standartlara cavab verən təcili yardım maşınları Qardabani bələdiyyəsinin 8 kəndinə xidmət göstərəcək. 4 kənddə binalar bərpa olunur. Saçxeynisi, Çeleti, Axalsamqori və Muxravani kəndlərində yerini binalar tikilir. Onların hamısının bərpa işlərinin birinci mərhələsi başa çatdırılıb. Görülmüş işləri üçün 400 min lari sərf olunub. Ölkədə baş vermiş hadisələri sizin diqqətinizə çatdırırıq. Dizel yanacağı üçün Avro 5 standartlarının tətbiqi 2021-ci ilə qədər təxirə salınıb. Bununla əlaqədar hökumət qərar qəbul edib. Yeni standartların işə salınması 1 yanvar 2020-ci ildə planlaşdırılırdı. Lakin biznes əlaqələri yeni qaydaların tətbiqi üçün möhnət tələb edir. Mütəxəssislərin sözlərinə görə Euro 5-in işə salınmasından sonra Azərbaycan Gürcüstana yanacaq verə bilməyəcək və dizel yanacağı yalnız Rusiyadan gətiriləcək. Bununla yanaşı Azərbaycanda neft emalı zavodunun modernləşdirilməsi artıq həyata keçirilir.
keçirilir. Nəticədə yeni standartlara uyğun dizel istehsal etmək mümkün olacaq. Beynəlxalq Respublika İnstitutunun keçirdiyi sorğuya əsasən parlament seçkilərinin tam proporsional sisteminə keçid dəyişikliyini Gürcüstan əhalisinin 78% dəstəkləyir. Bundan başqa rəy soruşanların 78% hesab edir ki, tam proporsional sistemə keçid Gürcüstanın demokratik inkişafına müsbət təsir göstərəcək. Parlament seçkilərinə bir ildən az vaxt qalıb, lakin əsas üstünlüyə malik olan qüvvələr hələ də aşkarlanmayıb. Seçicilərin 61% seçki üçün iqtisadi proqrama üstünlük verir. Üçdə biri isə hələ də onların iş seçiminin kim olacağı barədə qərar qəbul etməyib. Tədqiqat respondentlərlə birbaşa müsahibə üsulu ilə aparılıb. Keçirilmiş sorğuda 18 yaşdan yuxarı səs vermə hüququna malik 1500 Gürcüstan vətəndaşı iştirak edib. İndi isə dünya xəbərlərindən tanış olun. İranın iri şəhərlərində benzin qiymətinin qalxması ilə əlaqədar etiraz edən nümayişçiləri ilə təhlükəsizlik qüvvələri arasında toqquşmalar baş verib. İran mediasının məlumatına görə polis və İslam İnqilabı Keşikçiləri Korpusu əməkdaşları onlara qarşı güc tətbiq edib. Ölkənin cənubunda yerləşən Sircan şəhərində bir nümayişçi həlak olub. Zərər çəkənlər var. İxtişaşlar zamanı etirazçılar yanacaq doldurma məntəqələri və digər neft obyektlərini yandırmağa çalışıblar. Etirazlara hakimiyyətin benzinin qiymətini artırmaq və güzəştli qiymətlərlə əldə oluna biləcək yanacağın kvotasını azaltmaq qərarı səbəb olub. Mövcud məlumata görə etiraz aksiyaları İranın təxminən 40 şəhərində keçirilib. Bugün olan xəbərlərimiz bu qədər. Eyni zaman və eyni məkanda görüşmək ümidi ilə salamat qalın.